Ermənistan silahlı birləşmələri ötən gecə Tərtərin Qapanlı kəndi ilə yanaşı Şıxarx kəsəbəsini də atəşə tutub. Ağır artilleriya silahlarından atılan mərmilərdən biri fərdi yaşayış evinə düşüb. Partlayış nəticəsində evin divarı dağılıb. Ev sahibi Müzəffər İsmailov deyir ki, atışma zamanı həyat yoldaşı və oğlu ilə birlikdə evin zirzəmisində daldalanmağa çalışıblar. Elə partlayış da onlar evdən çıxmaq istəyərkən baş verib. Diz nahiyəsindən yüngül yaralanan Müzəffər İsmailov deyir ki, xoşbəxtlikdən ağır yara alan olmayıb. Ev sahibinin sözlərinə görə artıq dağılmış evə rayon rəsmiləri baş çəkib. Evinin bərpa olunması üçün yardım olunacağı deyilib. Çox atdılar, bəli çox atdılar. PK ilə çox çiləndi. RPK PK idi, sonra tankın şeyinə top idi. Çox atdılar. Mərmilər çox gəldi, düşdü, töküldü. 3-4-ü ilə mənim evimin sağına soluna. Bir mənim evimə düşdü, 3-cü mənim evimə düşdü mərmi. 4-cü zavoda düşdü. Evimə düşəndən sonra özümü itirdim. Ondan sonra sahnə itirmişəm necədənsin. Yəni amma xeyli gəldi töküldü. Bəli, evin dağılıb, təmiz bir evin nəyi var ki, meyvəzə təmiz dağılıb gedibdi. Hardasa saat 3-ə kimi oldu belə. 3-ə kimi bəli, oldu. 3-dən sonra mən üzr istəyirəm, yoldaşımla oğlumu qaçırdım ki, heç olmasa yanı nəsə olanda əl ilişməsin. Bir də qardaşımla qayıtdım mən Marquşa. Bəli, atəş etsə əlbəttə ki, onlar pozdu ki. Bəli, ağır silah, iri çaplı şeylərlə atışdı. İndi mənim evimə düşən mərminin, bilmirəm, qalovkasını 350, o da deyirlər ki, T50 deyirlər, T75 deyirlər, o tankın mərmisindən açılandı. Evi təmiz dağıdı və gedib görsəniz, babşə dəhşətə gələrsiniz, Allahım olsun. Kübra Bayramova, Şamxal Cəlil oğlu, Səs TV, Tərtər.